Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda, mərkəzdə, Köhnə bazarın yanında orijinal 3 otaqlı mənzil seçib təqdim edəcəm. Mənzilimizin giriş hissəsidir. Gördüyünüz kimi çox gözəl təmir olunub. Daxil olduqda qarşıda geniş bir qonaq otağıdır. Mənzilimiz tam təmirlidir. 5 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Mənzilimizdə bütün kameralar mövcuddur. Geniş bir balkonu var. Binamızın yaxınlığında məktəb, bağça və bütün əlverişli yerlərə yaxındır. Əsas prospekt yoluna da yaxındır. Qarşıda mənzilimizin sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb, hazırdır. Mən sizə mənzilimizin digər otağını çəkib təqdim edəcəm. Bu mənzilimizin mətbəx hissəsidir. Geniş bir mətbəxi var. Bütün pəncərələrin qarşısı açıqdır. Bütün otaqlara pəncərə düşür. Bir daha xatırladıram, Xırdalanda, Köhnə bazarın yanında, məktəbə, bağçaya, əsas prospekt yoluna yaxın olan bir binada, 5 mərtəbəli binanın 2-ci mərtəbəsində 97 kvadratdan ibarət olan mənzil seçib təqdim edirəm. Mən sizə digər otaqları seçəcəm. Qarşıda bizim yataq otağıdır. Geniş bir yataq otağı var. Mən sonda sizə evin qiymətini də izah edəcəm. Evimiz kreditlə satılmır, nəqd şəkildə satılır. Və mən sizə yataq otağını çəkib təqdim edirəm. Evdə yaşayış olmayıb, tam təmir olunub. Hörmətli izləyicilər, evimizin ilkin olaraq satış qiyməti 110.000 manatdır. Real alıcı olarsa qiymət yerində danışılacaq. Bir daha xatırladım, Xırdalanda, Köhnə bazarın yaxınlığında, məktəbə, bağçaya, bütün hər yerə yaxın olan bir binada tam təmirli 3 otaqdan ibarət 5 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən mənzilimiz satışa çıxıb. İlkin olaraq satış qiyməti 110.000 manatdır. Real alıcı olarsa qiymət yerində razılaşacaq. Dəyərli müştərilər, sizin də Xırdalanda eviniz, əmlakınız varsa satışını bizə əmanət edə bilərsiniz. Tez zamanı çəkib satışa nail olarıq. Kanala abunə olmağı unutmayın. Çox sağ olun. Təşəkkür edirik.